Salam dəyərli izləyicilərimiz, sizlərlə mənim Rövşən Məcizadə və Bağımaz Əmlak Agentliyi olaraq bugün sizə Mərdəkanda yeni satışa çıxmış bir bağ evini təqdim edirəm. Deməli, gördüyünüz bu bağ evi 7,5 sotda inşa edilib. İlk öncə sizə yerləşmə yeri haqqında məlumat vermək istəyirəm ki, Mərdəkanda bugünkü gündə yol infrastrukturunda şah damarı sayılan Əncillik yolunda yerləşir və yola çox yaxın məsafədədir. Siz piyada olaraq bu bağ evindən tanınmış restoranlara, dükan, vətən və yenicə açılmış kofi bağa piyada gedə bilərsiniz. Yəni, çox rahat bir yerdir. İnşa edilib və nəzərinizi çatdırım ki, məkan olduqca çox prestij bir məkandır. Evin daxilinə keçməmişdən öncə istəyirəm ki, bir ətraflı sizə məlumat verim ki, deməli, bu belə bir avtomatik qapıdan daxil olan kimi sağ istiqamətdə burada belə bir açıq bir söhbətgah var, amma buranı avtoparking kimi də istifadə etmək olar ki, avtomobilinizi burada saxlaya bilərsiniz. Açıq şəkildədir, istəyən yoldaşlar onu camla da bağlaya bilər. Burada belə bir manqal inşa ediblər. Yay vaxtı üçün çox gözəldir. Belə. Həyətində belə qarşısında belə bir hovuzu var. Hətta burada balaca körpələri də düşünüblər ki, çox yaxşı bir fikirdir. Ev özü çox böyükdür, yəni ki, geniş bir evdir. İndi ev haqqında da sizə məlumat verəcəm. İlk öncə bu evi inşa edənlər haqqında çox səliqəli inşa edirlər və daim yüksək keyfiyyətli materiallardan istifadə edirlər. Həmçinin də evin daxilində də dizayner layihəsidir, yəni ki, fərqli bir təmirləri ərsəyə gətirirlər. Belə, bax, həyətində genişlik var. Hovuzu daşma tiplidir, yəni ki, indi sönüb. Bu hissədən, daha doğrusu üzr istəyirəm, aşma tiplidir, yəni ki, bir hissəsinə aşaraq çalışır. Belə, bu həyətdir belə ağacları və nəzərinizə çatdırım ki, bu zonada çox belə bir çoxdanın bağları var, yəni yaşıllığa fikir verin ətrafda. Yəni ki, çoxlu yaşıl bağlar var, yəni ki, lokasiyadan da biz baxanda bunu görürük. Belə bir ürək açan həyəti var və burada evi də dövrələmə gəzə bilərsiniz. Hətta kondisioner çıxışlarını da veriblər burada. Çox rahatdır. Mən özüm çəkib sizə ətraflı göstərirəm ki, sizin üçün rahat olsun. Evin arxasında belə bir əncil ağacı da var, zeytun da var. Və evin arxasında burada həm evin qazanxanasıdır, texniki otağıdır, kombiyə nəzarət etmək üçün, həm də hamam otağıdır. Birbaşa olaraq hovuzdan çıxarkən rahat şəkildə duş qəbul etmək üçün. Evin ətrafına leylandır ağacları əkilib. Düzdür, burada qonşuda artıq çox illərin, necə deyərlər, şam ağacları var. Hətta evin qarşısına da belə bir slip, yəni ki, trap sistemi, drenaj sistemi ediblər ki, hovuzdan çıxan sular birbaşa olaraq terasa gəlməsin. Bu, deməli, bizim terasımızdır, evin terasıdır. Rahat şəkildə burada da gününüzü keçirdə bilərsiniz. Elə bu da demək olar ki, açıq söhbətgah kimidir. Və bayaq vurguladığım daşma tipli hovuzumuz. Belə əziz izləyicilərimiz, indi daxil olan evə. Deməli, evə daxil olan kimi bizi belə bir hündür bir dəhliz qarşılayır. Yəni, layihədə bu özü də evə bir çox gözəllik verir ki, çünki gördüyümüz bu hündür pəncərələr olduqca evə belə tam fərqli bir görkəm verir. Ev neoklassik təmirlidir və deyərdim ki, çox incəliklə təmir ediblər. Deməli, sağ tərəfə daxil olan kimi burada bizdə evin zalıdır. Lepka işləmələrləndir və ev ümumilikdə isti döşəmədən ibarətdir. Tam olaraq keyfiyyətli parket vurulub bura isti döşəməyə uyğun. Və bayaqları vurguladığım bir terasa çıxış var. Buradan belə qonaq otağından birbaşa olaraq terasa çıxışdır. Dəhlizimizin sol istiqamətində isə mətbəxtdir. Mətbəx mebeli quraşdırılmayıb, yaxın günlərdə quraşdıracaqlar onu da
və mətbəxdən də birbaşa olaraq, buradan da birbaşa olaraq terasa belə bir çıxış var. Rahat şəkildə terasa çıxmaq olar. İndi keçək növbəti otaqlara. Nəzərinizə çatdırım ki, ev 3 yataq otağından və 3 hamam otağından ibarətdir. İndi isə sizə evin ümumi hamam otağını göstərmək istəyirəm ki, belə bir səliqəli bir hamam otağıdır. Burada dəhlizdə bir texniki otaq var. Oranı camaşırxana kimi də istifadə edə bilərsiniz. Dəhlizimizin sonunda isə burada yataq otaqlarıdır. 3 yataq otağından ibarətdir. Belə daxil oluruq. Bu master yataq otağıdır. Çox ürək açan rənglərdən istifadə ediblər. Daxilindəki hamam otağını sizə göstərim. Belə bir hamam otağıdır. Səliqəli. Keçək növbəti otaqlara. Bu digər master bəddir. Valideyn yatağı otağı. Bu otağın digər otaqdan özəl xüsusiyyəti ondan ibarətdir ki, daxilində qarderob otağı da var. İndi sizə hamam otağını göstərim. Və bu otağın hamam otağı genişdir. Belə bir genişlik var burada. Çox səliqəlidir. Burada isə qarderobdur. Mən adətən müştərilərimə canlı gəlib baxmağı tövsiyə edirəm, amma ətraflı da çəkməyi sizin üçün xoşlayıram ki, təsəvvürünüz olsun. Və nəhayət sonuncu yataq otağıdır. Bu yataq otağının daxilində hamam otağı yoxdur. Belə bir yataq otağıdır. Uşaq yataq otağı etmək olar. Bu görüntü mənim çox xoşuma gəlir. Çox ürək açan bir görüntüdür ki, əks tərəfdən də qonşunun əyətindəki ağaclar, yaşıllıq. Və beləliklə, dəyərli izləyicilərimiz, gördüyünüz bu əmlakda da bizim müştərilərimizə çox xüsusi bir endirim var. Müraciət edin, əlimizdən gələn köməkliyi eləyək. Allah xeyrinə desə, onu sizə nəsib etsin. Görüşmək ümidi ilə sağ olun. Bizə müraciət edərək əmlaklarınızın alqı-satqısını ən qısa zamanda gerçəkləşdirə bilərsiniz. Ən dürüst xidmətlərlə hər zaman xidmətinizdəyik. Baxım.az sizin ən etibarlı seçiminiz.